adamsan la. Ala mindin avtobusa. Kim səni görür balaca şeysən? Bir dənə rezma çıxartdın. Sonkaya bir dənə fış bütün pullar tökülür başıma. Bəs də tutlanda da deyən ki, malaretkayam 13-14 yaşım var. Dur ayağa baş deyəsən. Hara yox heç. Əmrə bax. Ara işəmi, ay şoşi. Nə olub ha? Ala hardasın? Nə olub ha? Davadır. Dava davasıdır, nə olur? Ara nə dava? Bu şeydir, o Fort Bayard'da oyun var Fransa'da. O balacalar yoxdur, onun xalası oğludur. Hə, tanış ol. Get, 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 otur, gəl. Ola, bir saatdir, bu bumbuz güldanın üstündə su gözləyirəm. Sən ay şoşi demədin ki, Bakıdan çıxıram 10 dəqiqə Yevlaxtayam. Ola, gəlin çıxın da. Sən bir kilo sən nəsən, sən 10 dəqiqə demədin. Mən dedim saat 10'da Yevlaxtayam. Ay, bütün radarları saya saya gəlmişik, yenə bütün MMK'ları saya saya gəlmişik. Fotosesiya eləyirdik yolda. De görüm nə olub, nə məsələdir? Mən də deyirəm, ay bunu basırlar, kəsirlər, nə bilim, döyürlər, öldürürlər. Nə döyürlər, nə öldürürlər? Nə olub? Nədir? Nə? Atamayan namı incitməmişəm. Elçilik xəlvət özüm etmişəm. Evlənirəm, nişanlanıram. Ayşəmi, Ayşəsi. Ay, daha qəbilədəki kimi olmayacaq. Yox, yox, başqa təbəqə, başqa təbəqə. Kimi deyirsən? Cəmaləni. Cəmalənin oğlu razı olmadı evlənməyə. Hə? Ay, yoxsa Rübabəni deyirsən? Yox, Rübabəni da gecə saat 3-də cibdən düşən görmüşəm. Aa, bildim, mən bildim, mən bildim. Rövşanə. Yox, hala, yox, yox, Rövşanədir. Rövşanə axıdır, Rövşan çıxdı da. O da, bu başqadır. Bu balıq Lətifədir. Hə, balıq Lətifə. Balıq Lətifə. Ayşəmi, sən canı nə qədər buna bir problem olmayıb. Mənə elçi gedin, elçi, oğlan. Yaxşı, nə, nə bambılıq eləyirsə, camat sizə baxır burada. Yevlaxın girişində gedin, oturun maşına. Gəl, yolda söhbət edəyirik.